YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 31-də havanın dəyişkən buzlu olacağı, arabir tutulacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, əsasən səhər və axşam yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-12, gündüz 15-17 dərəcə olacaq. Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə olacaq.